Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Azərbaycan Müdafiə Naziri Zakir Əsanov Türkiyədə Mükarı Hulusiya Akar'la görüşüb. Bu barədə Haber Global məlumat yayıb. Səhər saatlarında Ankara'ya gələn Zakir Əsanov ilk növbədə antik qəbri ziyarət edib. Ziyarət çərçivəsində Mustafa Kemal Atatürk'ün mavzoleyinə əkil dəstəsi qoyulub. Misak-ı Milli Kulisində Azərbaycan Müdafiə Naziri antik qəbir özəl dəftəri imzalayıb. Atatürk'ün xatirəsini hər zaman qəlbimizdə anırıq. Yaşasın Türkiyə və Azərbaycan qardaşlığı deyə Zakir Əsanov xatirə dəftərinə qeyd edib. Daha sonra Türkiyə və Azərbaycanın müdafiə nazirləri arasında görüş başlayıb. Nazirlər görüşdə iki tərəfli münasibətlərlə yanaşı, həmçinin regional məsələləri də müzakirə edəcək. Qeyd edək ki, Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesi davam edir. Nazirlərin görüşündə həmçinin Moskvada əldə olunan razılaşmaların Rusiya qar tərəfindən Azərbaycanla həmkarına çatdırılması da gözlənilir. Dron və raket istehsalında Türkiyədən geri qaldıqlarını yazan Yunanistan mətbuatı Fransadan alınan Rafale döyüş təyyarələrinin kifayət etmədiyinə, Türklərin inkişaf edən müdafiə sənayesi qarşısında Rusiyadan S-500 hava hücumundan müdafiə sisteminin alınmasının zəruriliyini vurğulayıb. Yunanistan müdafiə sənayesindəki nöqsanlarını manşetlərə çıxaran Yunan mətbuatı Fransadan tədarük edilən qırıcıların kifayət etmədiyini bildirib. Türkiyənin yerli texnologiyalarının süni intellekt proqramı ilə təchiz edildiyini bildirən Yunan mətbuatı yazıb. Orta mənzilli raket sistemləri, PUA-lar, kamikadze dronları sahəsində Türkiyədən çox geridəyik. Bugün mümkün müharibənin nəticəsi böyük ölçüdə uzaqdan idarə olunan silah sistemlərindən asılıdır. Yunan mətbuatı ehtimal olunan savaşda Türkiyəyə uzacaqlarını iddia edib. Siyasi irayda olmadığı üçün yerli istehsalın başlaya bilmədiyini vurgulayan Yunan mediası, ABŞ-ın Yunanistanın maraqlarına zidd hərəkət etdiyini və bunun da Rusiyadan S-500-lərin alınmasını zərurətə çevirdiyini bildirib. Bundan əlavə, Ukraynada baş verən proseslərlə siyasi tarazlığın Türkiyənin xeyrinə dəyişə biləcəyi qeyd edilib. Rusiya Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovski Rusiyada dolların dövriyyəsinin qadağan edilməsinə və Avropaya qaz tədarükünü dayandırmağa çağırıb. Belə bəyanatı o, Komsomolskaya Pravda radiostansiyasının efirində səsləndirib. Dollarınızı götürün. Bizə bir dollar da lazım deyil. Bu ziblə əlimizi də vurmayacağıq. Məgər onlar bunu edərlərmi? Yox. Dollara olan inam kəskin düşəcək, deyə o bəyan edib. Onun fikrincə, valyutadan imtina əhəmiyyətli və qətiyyətli anti-qərb addım olardı. Bundan başqa Jirinovski hesab edir ki, Avropaya Rusiya qazının tədarükünü dayandırmaq lazımdır ki, Avropa İttifaqı sakinləri donsunlar və üsyan etsinlər. 2021-ci il noyabrın 16-sında Ermənistan Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin mühafizəsinə təhvil verilmiş və ağır nəticələrə səbəb olmuş döyüş növbətçiliyi qaydalarının pozulması ilə bağlı cinayət işinin ibtidai istintaqı başa çatıb. Alpaz Aysura istinadla xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi bəyanat yayıb. Bəyanatda qeyd olunur ki, ötən il noyabrın 6-sında Ermənistan-Azərbaycan sərhədindəki toqquşmada 21 hərbiçidən 13 əsir götürülüb, ikisi həlak olub, üçü isə əsirlikdə qalır. Sözü gedən 3 nəfərin ibtidai istintaqı yekunlaşıb. Cinayət işi ittiham aktının təsdiq edilməsi üçün ittiham aktının məhkəməyə göndərilməsi barədə vəsatətlə məhkəmə nəzarətini həyata keçirən prokurora göndərilib. Moskvada Hitlerin əlaltısı Qaregin Nijdini tərənnüm edən film nümayiş etdirmək cəhdi sırf geniş miqyaslı siyasi təxribatdır. Bu, ermənilərin Rusiyada nasizmi tərənnüm etmək cəhdidir. Bu fikirləri Rusiyalı hərbi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru Igor Korotchenko deyib. Rusiyanın müdafiə naziri, ordu generalı Sergey Shoigu'nun rəhbərliyi altında işıq üzü görən 1941-45-ci illər Böyük Vətən Müharibəsi 12 ciltlik ensiklopediyasında bildirib ki, 2-ci Dünya Müharibəsi zamanı Nijni Bulqaristan ərazisində 30-dan çox milliyyətçi erməni olan agenti cəlb edib və onların təxribat təlimlərini təşkil edib.
O zaman bu agentlərin təxribat və terror aktları törətmələrinin qarşısı alınaraq 17 diversant saxlanılıb, qalanları isə axtarışa verilib. Yeri gəlmişkən, Neftin'in davamçıları 1977-ci ildə Moskvada silsilə terror aktları, o cümlədən metroda çoxlu sayda insanın ölümünə səbəb olan partlayış törədiblər. Onlar erməni millətçiləri idilər deyə o bildirib. Karachenko onu da qeyd edib ki, Ermənistanda radikal millətçilik və separatçılıq meyilləri sonradan qonşu dövlətlərə qarşı ərazi iddialarına səbəb olub. Ermənistan parlamentinin sədri Alen Simonyan, prezident Armen Sarkisyanın səlahiyyətlərinin başa çatması haqda protokol imzalayıb. Ermənistan konstitusiyasına əsasən prezident səlahiyyətlərini müvəqqəti olaraq parlament sədri icra edəcək. Alen Simonyan artıq prezident səlahiyyətlərinin icrasına başlayıb. Parlamentə sədrlik isə müvəqqəti olaraq vitse-spiker Akop Arşakyana keçib. Parlament 25-35 gün ərzində yeni prezidenti seçməlidir. Armen Sarkisyanın gedişindən sonra başnazir Nikol Paşinyan ölkədə hakimiyyəti tamamilə ələ almış şəxs hesab edilir. Keçmiş prezident yeni səlahiyyətlərə malik olmasa da bir çox məsələdə başnazirə problem yaradırdı. Paşinyan özünə yaxın figuru prezident seçərək bu postunda faktiki idarəçisinə çevriləcək. Avtomobil yollarında vəziyyət açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 2-sində gecə və səhər saatlarında Bakı-Şamaxı, Yevlax, Quba-Xaçmaz, Quba-Qusar, Masallı, Yardımlı, Lənkəran-Lirik, Axsu, Kürdəmir, Bəhramtəpə, Şirvan, Nuxudlu, Salyan, Salyan, Neftçala, Ucar, Zərdabağ, Cəbədi, Gəncə, Kəlbəcər, Laçın, Giləzi, Xızı, Xankəndi, Xocəvənd, Şuşa, Füzuli, Şəmkir, Gədəbəy, Gəncə, Daşkəsən, Ağdam, Füzuli, Horadiz magistral avtomobil yollarının bəzi hissələrində duman ilə əlaqədar olaraq görünüş məsafəsi 200-700 metrədək məhdudlaşacaq. Gecə və səhər bəzi dağlı rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Serj Sarkisyanın 2 gündür anons edilən geniş müsahibəsi ötən gün yayıldı və erməni mediası bu müsahibəni geninə boluna yayımladı. Bu müsahibənin ümumi çıxan nəticə nədir? Sarkisyan etiraf edir ki, Azərbaycan prezidentinin çıxış və sözləri bir mənalı olaraq Ermənistan cəmiyyətində həqiqət kimi qəbul edilir. Artıq erməni ictimaiyyəti İlham Əliyevin heç vaxt yalan demədiyini, reallığı olduğu kimi təqdim etdiyini, verdiyi vədləri mütləq yerinə yetirdiyini və elan etdiyi hədəflərə nə yolla olursa olsun çatdığını bilir. O da aydın oldu ki, Ermənistan başnaziri Nikol Paşinyan da Qarabağ danışıqları ilə bağlı uzun illərdir davam edən və Köçəryan Sarkisyan cütlüyünün bağlı qapılar arxasında hansı vədlər verdiyini ictimaiyyətə təqdim etməklə əsər reallığı göstərməyə yolunu tutub. Paşinyan Kazan danışıqlarından sonra masa arxasında Ermənistanın bütün arqumentləri itirdiyinə və keçmiş Dağlıq Qarabağın Azərbaycanın tərkib hissəsi olmasına mani olacaq heç bir əsasının qalmadığını faktlarla ortaya qoyur və Sarkisyanın bunlara cavabı yoxdur. Sarkisyan iddia edir ki, onda bütün sənədlər var, hansı danışıqların aparıldığını söyləyə bilər. Ancaq bu danışıqlar konfidensialdır və həm sədrlərin razılığı olmadan mən onları aça bilmərəm. Başqa sözlə, Paşinyanın arqumentlərinə heç bir cavab verə bilmir. Masa arxasında danışıqlardan öhdəliklər götürdüyü və sonra da bu öhdəliklərdən qaçırdığı haqda rəqibinin faktları qarşısında susmağa üstünlük verir. Sarkisyan cəmiyyətdəki ümumi atmosferi də ifadə etdi. İndi cəmiyyətdə böyük məyusluqlar, artıq hamı Qarabağ münaqişəsinin başa çatdığını düşünür və s. İfadələr təsdiqləyir ki, ermənilər 30 ili işğaldan psixoloji olaraq da əl çəkmək yolundadılar. Bu, 30 ilin onların bütün həyatını məhv etdiyini nəhayət anlamağa başlayıblar. Biz kapitulyasiya məcbur olduq, sındırıldıq, məhv edildik sözləri ilə Sarkisyan ümumi əhval ruhiyyəni ifadə edir. İllərlə apardığı işğal, qan siyasətinin və qətliamların öz millətinə daha çox ziyan vurduğunun da fərqindədir. Buna baxmayaraq Sarkisyan yenə də cəmiyyəti yalan vədlərlə yenidən qırğına verməkdən əl çəkmir. Birincisi, Sarkisyan müharibə istəməmək, sülhə hazır olmaq ifadələrindən vaxtaşırı istifadə edilməsinin ölkənin suverenliyinə təhdid olduğunu bildirir. Güya Ermənistan hakimiyyətinin və cəmiyyətin sülhə hazır olduğunu deməsi ilə sülh olmur.
bir tərəfli istək nəticə vermir. Sülh üçün müharibəyə hazır olmaq lazımdır, deyir. Dərhal da əlavə edir ki, sözləri revanşizm istəyi kimi qəbul edilməməlidir. Əslində isə bu təksib ilə Sarkisyan əsl niyyətini revanşizmi kürüklədiyini ifadə edir. İkincisi, sülh istəmək erməni cəmiyyətinin qətiyyən bir tərəfli mövqeyi deyil. Əksinə, Azərbaycan dövlətinin rəsmi çağırışıdır. Prezident İlham Əliyev bir neçə dəfə ən yüksək səviyyədə sülh müqaviləsinin imzalanması üçün təkliflər göndərildiyini bildirib. Üçüncüsü, Sarkisyanın dediyi kimi, əgər Ermənistan cəmiyyətində məyusluq varsa, Azərbaycan və Ermənistan rəhbərləri Qarabağ münaqişəsinin artıq başa çatdığını elan edirlərsə və erməni ictimaiyyətinə də bu təsir edirsə, Qarabağ Azərbaycanın tərkib hissəsi olmayacaq iddiası və bizatətin Minsk qrupunu diriltməklə dağlı Qarabağ danışıqlarını bərpa edə bilərik sözləri ilə erməni cəmiyyətini yenidən aldatmaq və onu müharibəyə çağırmaq növbəti dəhşətli səhvdir. Erməni diasporunun nəzarətində olan media qurumları da ciddiyyətlə bu revanşizm əhval-ruhiyyəni saxlamağa, onu təbliğ etməyə və insanları yanlış yola çəkməyə davam edir. Əlbəttə, Azərbaycan bu təbliğat savaşında da öz sözünü deyir. Ermənistan cəmiyyətinin Azərbaycan prezidentinin sözlərini necə təsir etdiyini Sarkisyan bilirsə, Azərbaycan kəşfiyyat orqanları da bilməmiş deyil və məhz Sarkisyanın 2 gündür anons edilən müsahibəsi çıxan gün İlham Əliyevin rəsmi dövlət agentinə gözlənilmədən geniş açıqlama verməsinin hədəfi də bəllidir. Sarkisyanın bütün revanşist ruhu açıqlamalarına qarşı eyni gündə İlham Əliyevin çox sərt şəkildə cavabı verildi.